Hong Kong'da etirazçılarla polis arasında karşı durma baş verib. Nəticədə ən az 28 nəfər həbs edilib. 8-i polis olmaqla 10 nəfər xəsarət alıb. Etiraz aksiyasının iştirakçıları yenidən Kowloon yarımadasındakı Mangkok adlı əraziyə keçməyə cəhd ediblər. 3 gün öncə asayiş keşikçiləri adı çəkilən ərazini barikada və çadır düşərgələrindən təmizləmişdi. Bu dəfə polis nümayişçilərə dağıtmaq üçün rezin dəyənəklər və göz yaşardıcı qazlardan istifadə edib. Hatırladaq ki, Hong Kong'da etirazlar sentyabrın 26-sından bəri davam edir. Aksiya iştirakçıları Hong Kong administrasiyasının rəhbərinin Pekin tərəfindən müəyyənləşdirilməsini deyil, Hong Kong sakinlərə tərəfindən seçilməsini tələb edir.